Sosial cəhətdən həssas qruplar arasında sahibkarlığın inkişafına dəstək göstərilməsi istiqamətində müxtəlif işlər görülür. Kiçik və orta biznesin inkişafı agentliyi əlilliyi olan insanların əmək bazarına inteqrasiyasını təmin etmək məqsədilə əlil sahibkarlara dəstək layihəsinə dair memorandum imzalayıb. Dövlət müəssisələrinin də yer aldığı layihə çərçivəsində tərəfdaşlar fiziki imkanları məhdud şəxsləri sahibkarlığa cəlb edəcək. Bugünkü ərsiyə gələn layihə də pilot olaraq Masallı şəhərində bir neçə 50 olan şəxslərimizin həm keyfiyyətli təlimlərə cəlb edilməsi, eyni zamanda bu təlimlər nəticəsində onların öz məşğulluq aktivləri ilə təmin olmasını özündə ehtiva edir. Hal-hazırda ölkədə 35 minə yaxın əlilliyi olan şəxslər üçün iş yerləri mövcuddur ki, burada da 30 mindən artıq əlilliyi olan şəxslərimiz artıq fəaliyyət göstərir və biz mütəmadi olaraq bu kateqoriyalı şəxslərimizin məşğulluğunun təmin olması istiqamətində müvafiq göndərişləri verməyə belə deyək, çalışırıq. Amerika Birleşmiş Ştatları